Əkin başa çatsa da iş bununla bitmir. Məhsulun bol və keyfiyyətli olması üçün müxtəlif qulluq işləri görülür. Suvarmalar aparılır və bitkilərin inkişafı nəzarətdə saxlanılır. Fermerlər də ümid edirlər ki, gördükləri bu zəhmətin bəhrəsi sonda məhsulun öz yüksək keyfiyyəti ilə, məhsuldarlığı ilə öz bəhrəsini verəcək. 2 hektar 8 put bostan taravızda əsilibdir. Bostan taravızı qarpız, qovun, belə də qaçışıqdır da hamısından pomidor. Mart ayının 25-dən bizdə əkim gedir. Bizdə elə bir şey, bir belənçi klyonka çəkilir, yerdən klyonka çəkilir. Bir də üstündə istixana yaratmaq üçün bir də əlavə armaturlar taxılır. Üstündən də əlavə klyonka çəkilir ki, orada istixana tez olsun, məhsul verib tez olsun. Bu ayın axırına, hava şəraitinə uyğun olduğuna görə məsələ deyirəm. İstilər indi bizdə hava biraz soyuq keçir. İndi istilər düşübdür. Yəqin ki, ayın 20-sinə, 25-inə biz məhsulumuzu yığarıq. Dərmanlama gedir, suvarma gedir. Bir də tağlar elə bir ki, su gedən varın içinə düşdüyünə görə onlar yığılır elə bir ki, suyun içində qalmasın, məhsul suyun içində qalmasın. İnşallah bu il yəqin ki, məhsulumuzda bu yağıntıya görə, həm də şirin su içdiyinə görə gözəl olar. İnşallah yaxşı da olar. Fərz edək, ildə yığırdıq 20 ton, bu il yəqin 40-45 tondan hektara yığarıq inşallah. Münbit torpaq və əlverişli iqlim şəraiti hesabına Naxçıvanın bostan məhsulları öz keyfiyyəti ilə seçilərək bölgənin brend məhsullarından hesab olunur. Cari mövsümdə əkin sahələrinin vəziyyəti və statistik göstəricilərə gəlincə, cari ildə ümumilikdə 266,2 hektar bostan biçiləri əkilmişdir ki, bunun 226 hektarı qarpız əkinlərinin payına düşür, 43 hektara yaxını isə yemiş əkininin payına düşür. Rayonlar arasında ən böyük qarpız əkininin sahəsi Babəş rayonunun payına düşür. Belə ki, Babəşdə 154,28 hektar qarpız əkini həyata keçirilmişdir. Yemiş bitkisində isə Şərur rayonunun payına düşür ki, Şərur rayonunda 15 hektara yaxın yemiş bitkisinin əkini həyata keçirilmişdir. Fermerlərin zəhməti ilə yanaşı məhsuldarlığın artırılmasında dövlət dəstəyinin də xüsusi rolu var. Aqrar sahənin inkişafı məqsədi ilə fermerlərə müxtəlif dəstək mexanizmləri tətbiq olunur. Subsidiya proqramları, kənd təsərrüfatı texnikalarından istifadə imkanları, eləcə də keyfiyyətli toxum və digər istehsal vasitələri ilə təminat əkin prosesinin daha səmərəli təşkilinə şərait yaradır. Dövlət tərəfindən bizə dəstək də durulur. Subsidiyalar da verilir. Məsələn, yaz əkinin elə bir qeydiyyatı keçəndən sonra yaz əkinlərdə o qeydiyyat keçir. Ondan sonra dövlət tərəfindən də bizə dəstək durulur. İnşallah bəli, bu il yağıntımız da çox gözəl olubdur, göllərimiz də dolubdur, sağ olsunlar. Deyən kimi böyün su istəmişik, bizə böyündə su veribdir. İndi məsələn, məhsulumuzun üstündə su dözmüşük, sağ olsun. Dövlət tərəfindən, məsələn, icra hakimi tərəfindən bizə köməklik də dəyir, gəlir. Zəmidə, bostana da bir köməklik eləyir, deyir ki, nə çətinliyiz var. Köməkliklər dəlilər, sağ olsunlar. Suyu da böyün istəmişəm, böyün məhsul veribdir. Nə problemimiz olacaq? Bu dəstək fermerlərin istehsal imkanlarının genişləndirilməsinə, məhsuldarlığın artırılmasına və istehsal xərclərinin azaldılmasına köməklik edir. Suvarma məsələləri də diqqət mərkəzində saxlanılır. Xüsusilə bostan biçilərinin inkişaf mərhələlərinə uyğun olaraq suvarmanın təşkili onların məhsuldarlığına birbaşa təsir edir. Bu səbəbdən mövcud suvarma sistemlərinin təkmilləşdirilməsi, su ehtiyatlarından səmərəli istifadə edilmə və müasir suvarma texnologiyalarının, xüsusilə də damcı suvarmanın tətbiqi təşviq edilir. Mütəxəssislərin də qeyd etdiyi kimi, dövlət dəstəyi ilə fermer zəhmətinin vəhdəti bostançılıqda öz bəhrəsini verir. Mövsümi əkinlər həm məhsul bolluğuna, həm də kənd təsərrüfatının inkişafına töhfədir. Qoy çəkilən zəhmət bərəkətə çevrilsin, məhsulumuz bol, süfrəmiz bərəkətli olsun. Pərvin Səfərzadə, Tərlan İbrahimova, Namiq Abbasov, NTV Xəbər.